Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Ukraynada qətl törətməkdə ittiham olunan general-leytenant Rövşən Əkbərovun milli qəhrəmanı adı əlindən alına bilər. Cinayət məcəlləsinin 42.0.5-ci maddəsində xüsusi və ya hərbi rütbədən, fəxri addan və dövlət təltifindən məhrum etmə nəzərdə tutulub. Hakim bu maddəni əlində rəhbər tutaraq milli qəhrəmanın adını və rütbəsini əlindən ala bilər. Bu arada Rövşən Əkbərov təkcə Azərbaycanda deyil, Ukraynada da mühakimə edilə bilər. Belə ki, Azərbaycan Respublikasının vətəndaşları və Azərbaycan Respublikasında daimi yaşayan vətəndaşlığı olmayan şəxslər Azərbaycan Respublikasının hüdudlarından kənarda törətdikləri əmələ görə bu əməl həm Azərbaycan Respublikasının, həm də ərazisində törədildiyi xarici dövlətin qanunvericiliyinə əsasən cinayət sayılarsa və bu cinayətə görə həmin şəxslər xarici dövlətdə məhkum olunmamışlarsa, məcəllənin 12.1-ci maddəsi əsasında cinayət məsuliyyətinə cəlb edilə bilərlər. Əgər Rövşən Əkbərova qarşı irəli sürülmüş ittiham təsdiqini taparsa, o 15 ilə qədər azadlıqdan məhrum edilə bilər. Bu arada Baş Prokurorluq sabiq korpus komandiri general-leytenant Rövşən Əkbərovun həbs səbəblərini açıqlayıb. Prokurorluğun mətbuat xidmətindən yayılan məlumata görə Azərbaycan vətəndaşı 1971-ci il təvəllüdlü Əliyev İlçin Fədayi oğlunun 1 iyun 2001-ci il tarixində Ukraynanın paytaxtı Kiyevdə soyuq silahla qəsdən öldürülməsi faktı ilə bağlı bu ölkənin prokurorluq orqanlarında cinayət işi qaldırılıb. Bir sıra istintaq tədbirləri yerinə yetirilib. 2003-cü ildə cinayətin törədilməsində Azərbaycan vətəndaşının şübhəli olması əsası ilə cinayət işi Azərbaycan hüquq mühafizə orqanlarına göndərilib. Həmin cinayət işi üzrə Azərbaycanın hərbi və baş prokurorluğunun ağır cinayətlərə dair işlər üzrə istintak idarəsində bir sıra istintak hərəkətləri həyata keçirilib. Lakin iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməli olan şəxs müəyyən edilmədiyindən cinayət işi üzrə icra dayandırılıb. 2020-ci ildə isə cinayət işi Baş Prokurorluqda yenidən öyrənildikdən sonra Baş Prokurorluğun rəhbərliyi tərəfindən cinayət işi üzrə icraatın dayandırılması haqqında qərar ləğv edilib. İcra təzələnib və Baş Prokurorluğun istintak idarəsində çoxsaylı istintak hərəkətləri aparılaraq iş üzrə kifayət qədər sübutlar toplanılıb. Həmin cinayət əməlinin Əkbərov Rövşən Telmanoğlu tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Belə ki, Azərbaycan Respublikası vətəndaşı 1965-ci il təvəllüdlü Əkbərov Rövşən Telmanoğlunun 2001-ci il mayın 31-dən iyunun 1-inə keçən gecə Kiyev şəhəri Dektyarov küçəsi 7 ünvanında yerləşən Sikora kafesində yeyib içdikdən sonra saat təxminən 2-3 radələrində həmin kafenin yaxınlığında Əliyev Elçin Fəday oğlu ilə aralarında yaranmış cüzi münaqişə səbəbindən onun ürək nahiyəsinə kəsici, deşici predmetlə xəsarət yetirərək qəsdən öldürməsinə şübhələr üçün əsaslar müəyyən edilib. 2021-ci ilin martın 15-də Rövşən Əkbərov cinayət məcəlləsinin qəsdən adam öldürmə, xuliqanlıq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə ona həmin maddələrlə ittiham elan edilib və Baş Prokurorluğun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsinin həmin tarixli qərarı ilə barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib. FETÖ ittihamı ilə həbs edilən və bu günlərdə şərt azadlığa çıxarılan Azərbaycanlı iş adamı Mübariz Məsimovun Palmali Air şirkətinə məxsus anqarı satılıb. Anqarı digər Azərbaycanlı iş adamı olan Mahmud Sami Çil adlı şəxs alıb. Xəbəri Türkiyənin Airport Haber portalı yayıb. Portalın yaydığı məlumata görə anqarda çalışan işçilərin giriş kartları ləğv edilib. Onlar tam heyət olaraq işdən azad olunublar. Lakin işçilər rəsmən işdən çıxarılmadığı üçün onlara təzmin ödənilməyib. Palmali Air Business Aviasiya şirkəti özəl sifarişlər əsasında çarter reisləri həyata keçirirdi. Şirkətin arsenalında 2 ədəd Falcon 7X və 1 ədəd Bombardier Collegian 300 tipli təyyarələr olub. 2015-ci ildə Məsimovun Palmali şirkətlər qrupunun maliyyə vəziyyəti pisləşdiyinə görə həmin təyyarələrdən ikisi satışa çıxarılıb.
Bugün Azərbaycan Prezidenti yanında Əf Məsələləri Komissiyasının sonuncu iclası keçirilib. Bugünə qədər keçirilən iclaslarda isə ümumilikdə 1000-dən artıq müraciətə baxılıb. Komissiya yekun sənədləri Prezident İlham Əliyevə təqdim edəcək. Novruz bayramına qədər növbəti Əf sərəncamının imzalanacağı gözlənilir. AstraZeneca şirkəti və Oxford Universitetinin birgə hazırladığı koronavirus peyvəndindən ölkələr bir-bir imtina etməyə davam edir. Belə ki, indiyədək 22 ölkə AstraZeneca peyvəndindən imtina ediblər. Reutersin məlumatına görə, İspanya, Danimarka, Fransa, Niderland, Almanya, İslandiya, Norveç, Litva, Estonya, Avstriya, İtaliya, Latviya, Bulqarıstan, Rumıniya, Tayland, İndoneziya və Lüksemburg AstraZeneca peyvəndinin istifadəsini müvəqqəti dayandırıblar. Kanada, Portuqaliya, Cənubi Kipr, Sloveniyada Avropa Dərman Agentliyinin tədqiqatları başa çatana qədər peyvəndin istifadəsini təxirə salıblar. Azərbaycan isə yaxın zamanda İsveçdən 432 min doza AstraZeneca peyvəndi almağı planlaşdırır. Avropa Dərman Agentliyinin rəhbəri Emir Koki AstraZeneca peyvəndinin qanda laxtalanmaya səbəb olması ilə bağlı heç bir sübutun olmadığını deyib. O deyib ki, AstraZeneca peyvəndinin koronavirusun qarşısını almasında göstərdiyi faydaları onun yan təsirlərindən daha çoxdur. Ümumdünya Səhiyyə Təşkilatı da AstraZeneca peyvəndinin zərərsiz olmasına dair açıqlama yaymışdır. Bu arada, Azərbaycanda da peyvəndlənmə prosesi davam edir. Belə ki, indiyə qədər ölkədə 462.951 nəfər COVID-19 əleyhinə peyvəndlənmə prosesində iştirak edib. Ötən gün isə Azərbaycanda 11.295 nəfər vaksinasiya edilib. Vaksinasiya Respublikanın bütün rayonlarında davam etdirilir. Bu arada vaksinasiya könüllü şəkildə həyata keçirilir. Ata Abdullayev barəsində seçilən həbs qəti imkan tədbiri qərarından apellyasiya şikayəti verilib. Martın 17-sində Bakı Apellyasiya Məhkəməsində hakim Elmar Rəhimovun sədrliyi ilə keçirilən prosesdə şikayət təmin edilməyib. Xatırladaq ki, Ata Abdullayev Dövlət Təhlükəsizlik Xidməti tərəfindən keçirilən əməliyyatla saxlanılıb. Onun hədə-qorxu ilə pul tələb etməkdə təqsirləndirildiyi deyilir. Barəsində Səbail rayon məhkəməsinin qərarı ilə 4 ay həbs qəti imkan tədbiri seçilib. Bakıda toyuqlar avto qəzaya düşüb. Daha doğrusu, toyuqları daşıyan yük avtomobili qəzaya uğrayıb. Nəticədə içərisində toyuqların olduğu yeşiklər asfalta tökülüb. Hadisə Bakının Binəqədi rayonu Biləcəri qəsəbəsində qeydə alınıb. Yük avtomobilinin sürücüsü hadisə nəticəsində ağır xəsarətlər alıb. Hollywood filmlərində gördüyümüz səhnələr deyəsən yavaş-yavaş reallaşmağa başlayıb. Artıq ayda yaşamaq heç də xəyal olmayacaq. Belə ki, alimlər ayda yaşayış üçün normal şəraitin yaradılmasının yaxın vaxtlarda reallaşacağını deyiblər. Belə ki, elm adamları ayda bir evin dəyərini və 4 nəfər ailənin dolanışığını təmin etmək üçün aylıq gəlirin nə qədər olduğunu hesablayıblar. Belə ki, bir ailənin ayda normal yaşaması üçün nə az nə çox 52.500 manat lazım olacaq. Ayda tikiləcək ilk evin qiyməti isə 81 milyon manat olacaq. Bu arada ilk mənzilin inşası 2024-cü ilə planlaşdırılır. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.